Xan kəndinə hər hansı bir bomba atıldı və oradan kimlərinsə evi uçdu, yaxud bir kiminsə evinin üstünün damı uçdu, kimsə yaralandı. Amma soruşmur ki, yaxşı bu 90-cı illərin əvvəllərindən bu 30 ilə yaxın ərzində 1 milyona yaxın Azərbaycan vətəndaşı qaçqın və köçkünə çevrilib. Bunlar nə yiyib, nə içib, necə yaşayıb, necə təhsil alıb? Bunlar hansı məşəqqətlərdən keçib? Görün, bununla bağlı bir sual verirlər. Və məsələ burasındadır ki, deyək ki, siz bunu Azərbaycanın prezidentinə vermişsiniz. Bu, Azərbaycanın daxilində olan məsələdir. Siz bu sualı niyə Paşinyana vermişsiniz? Əlbət. Niyə Paşinyana sual vermişsiniz ki, yaxşı, sən danışırsan ki, Xankəndindən bu qədər insan qaçqın düşdü, Şuşadan insanlar qaçqın düşür. Və yaxşı, siz Azərbaycanın 1 milyon insanını niyə qaçqın salmışsınız? Bunu da ona sual vermirlər.